Sumqayıt şəhər çerkası küçəsində asfaltlanma işləri aparılır. Görülən işlərdən sakinlər razılıqlarını bildiriblər. Razıyıq hər şeydən, sağ olsunlar dövlətimiz, bunu yaradanlar. Çox əziyyət çəkirdi, uşaqlar məktəbə gedə bilmirdi, palçıq olurdu, yollar bərbat vəziyyətdə idi. İndi şükür Allaha ki, bu işləri biz üçün düzdülər, qoşdular. Hamısı əladır, hamısı gözəldir, qəşəkdir. Hamının razılığını bildirir. Yolun asfaltlanması avtomobillərin və sakinlərin rahat gediş-gəlişini təmin edəcək. Məlumat üçün bildirək ki, Sumqayıt şəhərində mövcud bütün baxımsız halda olan mikrorayon və məhəllə daxili yollar asfaltlanacaq. Həyata keçirilən işlər Sumqayıtın parlaq gələcəyindən xəbər verir. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.